Çin sənayedən texnologiyaya, istehsaldan istehlaka, gəlirdən xərclərə, silahdan orduya qədər bir çox sahədə lider ölkələr sırasındadır. Çin deyildikdə dərhal ağlımıza gələn ilk şey dünyanın ən sıx əhalisi olan ölkə olmasıdır. Amma bu hamının bildiyi məlumatdır. Bu videoda Çin haqqında bəlkə də heç eşitmədiyiniz 10 ən maraqlı məlumatı topladım. Hazırsınızsa başlayaq. 1. Çində 100 milyona yaxın insan gündə $1 yaşamağa çalışır. Çin bəzən dünyanın ən sıx məskunlaşdığı ölkə olmağından istifadə etsə də, çox vaxt onun mənfi cəhətlərindən əziyyət çəkir. Çində yaşayan 100 milyon insan gündə $1 xərcləyərək yaşamağa çalışır. Əhalinin həddindən artıq çox olması nəinki iş imkanını azaldır, həm də işçilərin qazancını azaldır. 2. Dünyada ilk kağız pul Çində icad edilib. Dünyada ilk kağız pulu Çinlilərin ixtira etdiyini bilirdinizmi? Bəli, kağız pullar ilk dəfə Çində 7-ci əsrdə Tang sülaləsində inkişaf etdirildi. Lakin real kağız pullar Song sülaləsi dövründə 11-ci əsrə qədər meydana çıxmadı. Kağız pulların istifadəsi daha sonra Monqol imperiyasının və Çinin Yuan sülaləsinə yayıldı. Marco Polo kimi Avropalı tədqiqatçılar bu konsepsiyanı 13-cü əsrdə Avropaya təqdim etdilər. Napolyon 1800-cü illərin əvvəllərində kağız əskinaslar buraxdı. 3. Çində hər 5 gündə bir göydələn tikilir. Çinlə bağlı maraqlı faktlardan biri də odur ki, ölkədə hər 5 gündə yeni bir göydələn tikilir. Bu o deməkdir ki, bu ölkədə hər il 73 yeni bina tikilir. Çin inkişaf edən iqtisadiyyata malikdir. Buna görə də hökumət turizm və digər məqsədlər üçün unikal binalar tikməyə çoxlu pul xərcləyir. 4. Dünyada ilk futbol oyunu Çində yaranıb. Bəli, bu gün dünyaca məşhur olan futbolun da erkən forması Çində yaranıb. FIFA-ya görə Çin rəqabət oyunu olan tusu, Çincə topa vurmaq, futbolun ən erkən formasıdır. Bunun üçün də elmi sübutlar mövcuddur. Tusu oyunçularına topa əldən başqa bütün bədən üzvləri ilə toxunmaq icazələri var idi və onların əsas məqsədi topu torun ortasında diametri 30 sm olan deşikdən keçirmək idi. Bu həddindən artıq müasir futbola oxşayırdı. Han sülaləsinin hakimiyyəti zamanı tusu oyunu standartlaşdırıldı və qaydaları qoyuldu. Beş. Çinin paytaxtı Pekində nəfəs almaq gündə bir qutu siqaret çəkməyə bərabərdir. Şəhər salma insanın özünə və təbiətə zərər verdiyi ən böyük amillərdəndir. Adətən əhalisi sıx olan şəhərlərdə hava çirklənməyə məruz qalır. Çinin Pekin şəhəri də bu şəhərlərin sırasındadır. Dünyanın ən sıx məskunlaşdığı ölkə olan Çinin paytaxtı Pekində hava inanılmaz dərəcədə çirklidir. Mütəxəssislər Pekində nəfəs almanın gündə bir qutu siqaret çəkməklə eyni təsirə malik olduğunu deyirlər. Yəni Pekində yaşayan bir insan gündə bir qutu siqaret çəkmiş kimi zərərə məruz qalır. Ona görə də bu şəhərdə yaşayan insanların bəziləri adi şəraitdə küçədə maska taxaraq gəzir. 6. Çin biomüxtəlifliyə görə dünyanın 3-cü böyük ölkəsidir. Dünyanın ən çox əhalisinə sahib olan Çin həm də biomüxtəliflik ölkəsidir. Çin təxminən 38 min yüksək bitki növünə ev sahibliyi edir. Əsasən ağaclar, kollar və qıcılar, onurğalı heyvanların 8100-dən çox növü, 1400-dən çox quş növü və dünya balıq növlərinin 20%-ni təşkil edir. Çinin vəhşi növlərinin çoxu endemikdir. Yəni onlara dünyanın başqa heç bir yerində rast gəlinmir. Beləliklə, Braziliya və Kolumbiyadan sonra biomüxtəliflik baxımından Çin dünyanın 3-cü ən zəngin ölkəsidir. 7. Çin potensial super gücdür. Çin dünyanın ən sürətlə inkişaf edən iqtisadiyyatlarından birinə malikdir və potensial super gücdür.
Çin iqtisadiyyatı dünyanın ən sürətlə inkişaf edən iqtisadiyyatlarından biri olmuşdur. 2016-cı ilə görə nominal ümumdaxili məhsul baxımından dünyanın ikinci ən böyük iqtisadiyyatı və alıcılıq qabiliyyəti patenti baxımından ən böyükdür. Dünyanın ən çox əhalisi olan ölkəsi Çin ən çox aktiv əsgər sayına və ikinci ən böyük müdafiə büdcəsinə malikdir. Bundan əlavə, Çin Asiyada regional super gücdür və dünyada potensial super güc kimi görünür. Səkkiz. Dünyanın ən çirkli 20 şəhərindən 16-sı Çində yerləşir. Son 10 illiklərdə Çin ciddi ekoloji degradasiya və çirklənmədən əziyyət çəkir. 1979-cu il ətraf mühitin mühafizəsi qanununa əsasən qaydalar sərt olsa da, onlar çox zəif icra olunur. İqtisadi artıma gəldikdə yerli icmalar və hökumət rəsmiləri bunlara daim məhəl qoymurlar. Şəhər havasının çirklənməsi bütün ölkədə ciddi sağlamlıq problemidir. Vaşinqtondakı World Watch İnstitutu dünyanın ən çirkli 20 şəhərindən 16-sının Çində olduğunu açıqlayıb. Ətraf mühit qorumalarının səylərinə baxmayaraq, Çinin çirklənməsi getdikcə pisləşir və ölkə hüdudlarından xeyli kənara yayılır. Doqquz. Bugün istifadə edilən bir çox ixtiralar çinlilərə məxsusdur. Çin bir vaxtlar Min sülaləsinə qədər elm və texnologiya sahəsində dünya lideri idi. Kağız, çap, kompas və barıt kimi bir çox mühüm ixtiralar çinlilər tərəfindən icad edilmişdir. Həmçinin sevərək içdiyimiz çay, sevərək yediyimiz dondurma və ilk orijinal ketçup çinlilərin ixtirasıdır. Çində cəmi 292 dil danışılır. Bugün Çində 292 dildə danışılır ki, bu da ölkənin və əhalisinin nə qədər müxtəlif olması haqqında təsəvvür yaradır. Bu dillər hətta eyni ailəyə mənsub deyil. Bəziləri Çin-Tibet dili də daxil olmaqla, digərləri türkcə, məsələn Altay ailəsi və hətta ərəb dili ilə əlaqəlidir. Çünki ərəb dili Huni xalqının ikinci rəsmi dilidir. Mandarin Çin dili Çinin rəsmi dilidir və ölkədə təxminən 836 milyon insan bu dildə danışır. Hətta eyni dildə dialektlər əyalətdən əyalətə əhəmiyyətli dərəcədə fərqlənə bilər. Buna görə də standart Çin dili adətən bütün bu dialekt danışıqları arasında ortaq məxrəc kimi istifadə olunur. Çin haqqında maraqlı məlumatlar çoxdur. Bunlar sadəcə bir neçəsi idi. Çinlilər haqqında bildiyiniz maraqlı məlumatları şərh bölməsində qeyd etməyi unutmayın. Növbəti bir videoda görüşmək ümidi ilə. Hələlik.